Azərbaycanda bir milli ideyanın formalaşması səviyyəsinə çatmaqdadır. Sochidə böyük bir beynəlxalq tədbirdə İlham Əliyev Qarabağ Azərbaycandır bəyanatı səsləndirməklə əslində bir çox ünvanlara çox ciddi mesajları göndərmiş oldu. Bunun birincisi yəqin ki, etiraf etmək lazımdır ki, Ermənistan rəhbərliyi, Ermənistan cəmiyyətidir. İkincisi, beynəlxalq təşkilatlardır ki, Dağlıq Qarabağ münaqişəsinin zaman alınması ilə əlaqədar vaxtdakı dini siyasi özlərinə götürdüklər və təbii ki, bu ünvanlarla bir də Azərbaycan cəmiyyətidir və Azərbaycan cəmiyyətinə çatdırılan ünvanlar mesajında mahiyyəti ondan ibarətdir ki, Qarabağ Azərbaycandır deməklə əslində Azərbaycan cəmiyyətinin milli ruhunun yüksəldilməsi Azərbaycan cəmiyyətində tüm cəmiyyətin birliyi təmin edən ideyanın formalaşması məqsədi gətirilmişdir. Bugün Azərbaycanda bizim müşahidə etdiyimiz ondan ibarət ki, Azərbaycan vətəndaşları bu ideyanın ətrafında, bu bəyanatın ətrafında, prezidentin ətrafında sırf birləşərək Qarabağ Azərbaycandır deyərək Dağlıq Qarabağ münaqişəsinin zaman salınması ilə əlaqədar öz mövqeyini fetiş etmişdir. Dəfələrlə Azərbaycan öz mövqeyini tanışıqlıq prosesində ortaya qoyulmuş. Bu bəyanat sadəcə olaraq həmin mövqeyi yenidən bir də təkrarlanmış demək deyil. Bu bəyanat daha böyük bir hərəkətin başlanıcı kimi özünü artıq nümayiş etdirir və özünü tanıtmağa başlayır. Hesab edirəm ki, Azərbaycan cəmiyyətinin iki dövründə münaqişə nizama sallana qədər əsas birləşdirilmiş ideyə Qarabağ Azərbaycandır ideyəsi olmalı. Bu ideya ətrafında milli birlik, milli həmrəyliyi təmin olunması və Qarabağın azadlanmasına qədər bütün ictimai resursların, milli resursların cəmlənməsini özündə ictimai etməsindən ibarətdir. Yəni Azərbaycan partiyası olaraq biz bu milləri Azərbaycan cəmiyyətində müşahidə edirik və bu gündə toplantımızda məqsəd də ondan ibarətdir ki, Prezidentin məlum bəyanatı ilə əlaqədar olaraq Dağlıq Qarabağ münaqişəsinin nizama salınması prosesində hansı yeni məqamlar ortaya çıxacaq və bunların münaqişənin həll olunması perspektivlərinə təsir nədən ibarət edəcək, məsələsi ətrafında iki ibadəti aparmaqdan ibarət edəcək. Demirəm ki, yəqin ki, burada səslənilən Sovetdə Azərbaycan cəmiyyətinin Dağlıq Qarabağ münaqişəsinin nizama salınması ilə əlaqədar olaraq mövqeyini ifadə etmiş olacaq. Peki, bir halda ki, danışıqlar prosesində iştirak edən tərəflər məlumdur, bu tərəflərdən biri də Ermənistandır. Ermənistanın konstruktiv mövqeyinin olması danışıqlar prosesinin normal bir baharda davam etdirilməsinin vacib şərtlərindən biridir. Əgər Ermənistan qeyri-konstruktiv mövqeyi davam etdirəcəksə, biz inanırıq ki, onlar mövqeylərini dəyişməlidir və davam etdirəcəksə, onda təbii ki, beynəlxalq təşkilatlar ilk növbədə isə vasitəçilər danışıqlar prosesi ilə əlaqədar mövqeyində ciddi gəlişmə etməyə məcbur olacaq. Təşəkkür edirəm.